Hər vaxtınız xeyir olsun. 2 sot yarım torpaq sahəsində 6 qaraj, 4 otaq həyət evi satılır. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Məktəbə, bağçaya və mərkəzi yola yaxın məsafədədir. Hündür yerdə inşa olunub. 6 qarajdır. Aşağıda əlavə yardımçı otaqları da var. Sənəd həm evin, həm torpağın kupçasıdır. Qarajla birlikdə həyətə 2 maşın rahatlıqla daxil olur. Həyət qapısı jalüz qapıdır. Sağ tərəfdən evin arxa hissəsinə keçid mümkündür. Qarşısında eyvanı da var və buradan da digər yardımçı otaqlara keçid var. Ağac və gül əkmək üçün yer də saxlanılıb. Daxil olaq evə. Dəhliz polu laminatdır. Sağ tərəfdə mətbəx yerləşir. Eyvana da çıxışı var. Sağda bir otaq. Mətbəxdən sonra dəhlizin sonunda sağda ikinci yataq otağı. Solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istipoldur. Və girişdə solda isə qonaq otağı. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsində, məktəbə və bağçaya da yaxın məsafədədir. 2 sot yarım torpaq sahəsində 6 qaraj, 4 otaqdır. Qarşısında da eyvanı var. Sənədlər də qaydasındadır. Həm evin, həm torpağın kupçasıdır. Qiyməti 128 min manat. Qiyməti yenidən qeyd edim 128 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.